Milyonların sevgisini qazanmışdır. Əhlibeytə xidmət üçün yaranmışdır. Dünya malında gözü yox idi. Evini satıb ehsan vermişdi. Özü isə ölə nə qədər çirəyə yaşamışdı. Haqqında danışdığım insan bütün xalqın dərdinə yanan, gözəl, nurzlü Hacı Şahindir. Bəli, artıq amansız ölüm Hacı Şahini bizdən düz 1 ildir ki, alıb. İcsim artıq 2023-cü ildə ürək tutmasından vəfat etmişdir. Sol da, suda ürəkləri dağılmışdır. Mən bu ağlamalı, mən bu gülməli, dünyaya ağlayıb gülməyə gəldim. Bir dünya tapılmaz, bundan ölməli. Məndə təbahlanıb ölməyə gəldim demişdir. Hacı Şahin qismən də olsa Ruh həm bizim yanımızdadır. Kəlamları, məsləhətləri Allahə olan dərin sevincisi ilə kanalımız adından Hacı Şahinə rəhmət diləyirəm. Xalqımıza isə başsağlığı verirəm. Məsələn yalançı da dedilər. Bu gün mənə nəvəl mən Quranı niziyə bağlayanm, Quranı niziyə vuran adam da dedilər. Diqara geynib minbərə çıxıb ki Bey məmsem tərcümə edir Qurani nizə vuranlar kimi. Mənlə indi çıxmamışam axı bu minbərə. Bu qara geyinib belə neçə illərdir mən bu minbərdə. İndi cəmiyyət özünü müəyyən eləsin. Yalançı sözü mənə yapışır, qəbul eləsin. Yapışmır, qəbul eləməz. Mən durum deyim, mən yalançı deyiləm. Və dəlil gətirirəm ki, mən yalançı deyiləm. Nehtəz var buna? Yəni hər şey deməli hər adama demək olarmış. Mən yəni, sən onun sözünü deyən, sən bunun sözünü deyən. Mən oturum Quran gətirib əl basası deyiləm ki, mən öz sözümü deyirəm. Ünsən belə düşünürsənsə, axıra qədər düşün, bir gün görüşəcəyik də hamımız.